Ve burada ayete geldi ki İlla men etallaha bi kalbin selim. Ancak Allah'a salamat bir kalple gelenden başka. İndi ki salamat kalp. Bildi ki yaxşıdır, gözəldir. Bəs bu salamat kalp hansı kalptir? Hansı kalp salamat hesab olunur? Salamat kalp o kalptir ki şirkten ve şekten salamat olsun. Kalbe en ciddi zarar verenler bunlardır. Şirk ve şek. Eyni zamanda Allah'ı gəzəbləndirən bütün işlerden salamat olan kalp. Asiliklerden, bidətlerden salamat olan bir kalp. Allah'a olan itaati kabullanmış şekilde olan bir kalp. Salamat kalp. Ve bu kalp de məhz kıyamet günü kurtuluşa çıkan ve Allah katında salamat kalıp uğur kazanan kalplerden olacak. Ve sonra deyir ki Şeyh Abdurrazak, salamat kalp həmçinin o kalptir ki, o kalpte Allah'tan başkasına yer yoktur. Allah'tan başkasına şərik qoşmur o qəlb. Qulluğunu da, iradəsini də, istəyini də, təvəkkülünü də nə edir? Ancaq Allah üçün eləyir. Ancaq Allahdan qorxur, ancaq Allaha ümid bəsləyir. Salamat qəlb deyir budur. Sonra gəlir qardaşlar, deyir qəlbin sözləri var. Qəlbin əməlləri var və bir də əzaların əməlləri var. Düz dedi. Bax qəlbin deyir sözləri onun etiqadlarıdır. Qəlbdə etiqad qəlbdə formalaşır. Düzdür? Bu qəlbin sözüdür. Və dilin sözü isə deyir Həmən o qəlbdə formalaşanı artıq üzə çıxartmasıdır. Dilinin artıq bunu deyir. Və qəlbin əməlləri də odur ki, onun istəyi, sevgisi və yaxud da əksinə sevməməsi və buna bağlı şeylər. Və bir də əzaların əməlləri var. Bütün bunların hamısında deyir, ən xırdasından ən böyüyünə kimi hakim olan Allah Rəsulu sallallahu aleyhi və səlləmin gətirdikləri olmalıdır. Allahın və Rəsulunun Önüne ne bir söz ne de emel koymamalıdır. Necə ki Allah Azze ve Celle Hucurat Suresi 1. ayda buyurur ki Ya eyyühellezine amenu la tuqaddimu beyne yedeyillahi ve rasulih. Ey iman getirenler, hiçbir işte Allah'ı ve onun Resulunu qabaqlamayın. Ne mənadadır bu? Yani o demeyince siz de demeyin. O emretmeyince siz de etmeyin. Bu necə başa düşürük kardeşler? Bakın şəriətimiz tədricən təkmilləşib, düzdür? Peygamber sallallahu aleyhi ve sellem yani derdi Allah azze ve celle sahabeler için yani qabaqlamayın. O neyse bir şeyse emretmemiş onu etmeyin. Neyse bir sözü dememiş siz demeyin. Bəs bugün artık Peygamber sallallahu aleyhi ve sellem deyip şeriat bitip düzdü kurtarıp. Biz indi necə eləməliyik? Bir sözü dememişten qabaq. Yani söhbət burada neden gelir? Şeriyette ait olan meselelerden gelir. Sen bakmalısan senin dediğin söz Allah'ın ve Resulünün sözüdür. Onda deməlisən. Sənin etdiyin əməl Allahın və Rəsulunun əmr etdiyi əməldir. Allahın əmr etdiyi və Rəsulunun etdiyi əməldir. Onda etməlisən. Əgər sənin etmək istədiyin əməli Allah Rəsulu etməyibsə sən də eləmə. Nə olacaq? Etsən bidətə düşərsən. Düzdür? Allahın Rəsulunun demədiyi sözü demə. Yenə də bidətə düşərsən. Sözlü bir bidətə. Məsəl zikirlər və s. uydurulma əməllər düzdür? Mütləq nə etməlisən? Gözləməlisən. Öyrənməlisən, dəqiqləşdirməlisən, əgər Allahın Rəsulu deyibsə, sən deməlisən, Allahın Rəsulu öyrədibsə, əmr edibsə, onu etməlisən. Başqasını isə etməməlisən. Şeyx deyir, bəzi sələflər deyirdi ki, edilən elə bir əməl yoxdur ki, hətta balaca olsa belə, kiçik bir əməl olsa belə, sənin ən kiçik gördüyün bir əməl olsa belə, onu edən kimi dərhal qarşısına iki dənə sual çıxmasın. İki dənə sual çıxır. Etdiyin istənilən bir əməlin qarşısına iki dənə sual çıxır. Limə və keyf. Kim üçün etdin və necə etdin? Sualın birincisi, limə, kim üçün etdin? Yəni, səni bu əməli etməyə vadar edən nə idi? Hər hansı bir dünyalıq bir paya görə, hər hansı bir dünya neymətinə görə, nəfsivə xoş gələn hər hansı bir əmələ görə, sənə yaxşıdır desinlər deyə mi etdin? Səni bəyənsinlər mi deyə etdin? Sən etdin sabahda sənə etsinlər deyə mi etdin? Bax, liməsi budur. Nə üçün? Niyə etdin? Mütləq bütün əməllərin qarşısında bu sual çıxır. Nə üçün etmisən? Və ikinci sual da keyf. Necə etdin? Allahın sevib və razı qaldığı bir şəkildə etdin, yoxsa başqa cür? Bax, biri əməlin özü kim üçün? İkincisi, necə etdin? Allahın istədiyi kimi etdin? Allahın sənə öyrətdiyi kimi etdin, yoxsa başqa cür? Birinci sual ixlas haqqındadır. İkinci sual mütabiə haqqındadır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə tabiçilik haqqında. Əgər bu iki sualın ikisinin də cavabı doğru olarsa ki, Allah üçün etdim,
Peyğəmbərə tabi olaraq etdim. Peyğəmbərin öyrətdiyi kimi etdim. Sən qurtulmuş olursan. Birinci sualdan qurtuluşun. Bu suallar deyir, bütün əməllərdə var da. Deməli, sən bu sualdan salamat çıxmalısın. Düzdür. Bax, deyir, bütün əməllərdə bu suallar var. İki dənə sual. Birinci sualdan qurtuluşun yolu odur ki, əməli yalnız Allah üçün eləyəsən. Əgər yalnız Allah üçün eləsən, bu sualdan qurtuldun. Salamat qurtuldun yəni. Allah üçün eləmsən, Allahdan başqa üçün eləməmsən. İkinci sualdan qurtuluşun yolu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabiçilikdir. Peyğəmbər sallallahu əleyhi və səlləm əmr etdiyi kimi, öyrətdiyi kimi etməlisən. Salamat qəlb də deyir bu yerdə. O qəlbdir ki, o yalnız Allah üçün edir. İxlasa zidd olan bütün istəklərdən uzaqdır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə, Peyğəmbərə tabiçiliyə zidd olan bütün nəfsi istəklərdən nədir? Uzaqdır. Az da olsa, bax sənə faydası olan bu olacaq. İxlasla və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olaraq etdiyin əməl. Bu cür deyir, qəlb xoşbəxtçiliyə və qurtuluşa dair zəmanəti verilmiş bir qəlbdir. Əgər sən etdiyi əməli sırf Allah üçün eləyən və Peyğəmbər sallallahu əleyhi və səlləmin öyrətdiyi kimi edən bir qəlbin sahibisənsə, bax bu qəlb qurtuluş və xoşbəxtçilik vəd olunmuş bir qəlbdir. Subhanallah lazım. Zəmanət verilib. Az öncə oxuduğumuz ayədəki kimi. Ancaq salamat qəlblə gələnlərdən başqa.